Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Varovski'da, Milyonerlər Məhəlləsində, Varovski'nin demək olar mərkəzində, tam mərkəzində, 6-30 içində belə bir villamız satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın, sona qədər izlink ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə satdıran bu evin ev sahibi xarici ölkədə yaşayır. Demək olar, bunu özü belə vəziyyətdə satışa çıxardıb. Bunu alan adam özü istədiyi kimi təmirlətdirə bilər. Amma evin indi proyektlərinin təqdimatda sizə göstərəcəm. Gördüyünüz kimi ev 6-30 içində çıxarışlı bir evdir. Yəni, kupsası da var. Yeri çox gözəl yerdə yerləşir. Yola, marşuda, yaxın yerdə yerləşir. Varovskinin mərkəzi deyilən ən yaxşı yerində demək olar yerləşir. Milyonerlər məhləsində yerləşir. Bura giriş darbazasıdır. Gördüyünüz kimi bura, maşın buradan daxil ola bilir həyətə. Evdə bütün mərtəbələri demək olar manalitdən inşa olunub. Evdə bütün proyektlər nəzərdə tutulub, işıq sistemləri çəkilib. İndi keçən evin proyekti ilə tanış olağın. Yəni evdə qiyməti də demək olar çəkdiyi xərcə kimi elə nə xərc çəkibsə o qiymətə satır. Bax, burada demək olar sotu, hörmətli izləyicilər, 100 mindir torpağın sotu, hələ tək torpağın sotunu sizə deyirəm. Bax, buradan qalxırıb, bura həyət yanı sahəsindən çıxış hissəsidir. Yəni, çöldən də əlavə bir girişi də var. Buradan da girişi var evə. Girən kimi burada böyük bir zala daxil oluruq. Bax, buradan evin içindən. Burada bir... Bax, bura böyük bir, yenə də bir, demək olar, zaldır. Gördüyünüz kimi, buradan da giriş var. İkinci mərtəbəyə buradan bir çıxış var. Burada yenə də bir əlavə mətbəx üçün nəzərdə tutulmuş bir yerdir. Mətbəx, bax, bura mətbəx hissəsidir. Gördüyünüz kimi, mətbəx öz həyətə baxır. Pəncərələri geniş nəzərdə tutulub, bütün manalitlə inşa olunub. Gördüyünüz kimi, yəni ev manalitlə inşa olunub, rigirlər atılıb, ev sahibi özünə şəxsi inşaatdırdığı bir evdir. Gördüyünüz kimi proyektlərlə tanış olursunuz. Hörmətli izləyicilər, burada çöl tərəfdən bir dənə əlavə bir ər qapısı var. Buradan da daxil olmaq olur evə. Buradan da qalxırıq ikinci mərtəbəyə. Əsas da odur ki, bura sanuzel hissəsidir. Birinci mərtəbənin aşağıda sanuzel, yəni hamam sanitar qovşağıdır. Bax, bura zirzəmi hissəsidir. Zirzəmidə hörmətli izləyicilər, bütün orada nəzərdə tutulmuş, demək, hovuzdur, parmosin orada bütün nə varsa hamısı tikilib hazırdır. Sadəcə onları qaranlıqda deyə çəkə bilmirəm oranı. Yəni, bir şey çəkişdən seçilmirəm. Demək, indi qalxan yuxarı, yenə qeyd edirəm. Yəni, zirzəmidə hovuzdur, parmosin orada hamısı tikilib, sadəcə təmiri yoxdur. Qalxırıq buradan yuxarı ikinci mərtəbəyə. Burada da aşağıda demək olar iki otaqdır, bir mətbəxtdir. Burada da üç otaq var. Demək, böyük otaqlardan biri burada. Gördüyünüz kimi yuxarı hissəsi də monolitdir burada. Burada demək olar iş otağıdır, nəzərdə tutulmuş bir otağıdır. İşıq sistemləri çəkilib, bunu nəzərdə çatdırın. Bu da yuxarı mərtəbənin yenə də santar qovşağı içindir. Bir otaq yenə burada. Kvadratlar da arası 16-20 kvadrat arasındadır. Burada da böyük bir yenə. Bir yataq otağıdır. Orada da balkona çıxışdır. Bunu mən belə çəkdirirəm. Balkona da birbaşa bura, bax, hürmətli izləyicilər. Burada bir viranda deyək, ya terasdadır. Viranda da əslində bura. Terasda banın üstündə olur. Bura viranda gedir. Ya balkonda demək olar.
Əraziyə də baxın bax, milyonerlər məhəlləsidir. Gördünüz kimi hər yer villalarla ətrafıdır, villalardır, yaşayışlar. Baxın, buradan da qalxıb 3-cü mərtəbəyə. Burada mansard hissəsidir. Burada da əlavə yeni otaqlar bölünür. Bax, burada bir yenə geniş bir otaqdır. Haradasa 30-35 kvadratlı bir otaqdır. Demək, otaqda da buradan bir balkona çıxışdır. Gördüyünüz kimi. Ərazini də çəkirəm, baxın. Yəni, yaşayış vəziyyətində. Yəni, burada bir bəllidir ki, necə evlər var burada. Ərazisi, yan tərəfləri. Bu da yenə yuxarının sanüzelidir. Sadəcə qaranlıqdır. Burada da yenə bir 30 kvadratlıq yenə də bir yataq otağı. Hörmətli izləyicilər, YouTube-da Seç Al Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Orada daxil olursunuz. Orada istədiyiniz qiymətli evləri izləyə bilərsiniz. Əlavə TikTok səhifəmiz Sesal Alxər nöqtə bir səhifəsini takip edərək orada da evlərimizi izləyə bilərsiniz. Hörmətli izləyicilər, kimlərsə evini satmaq istəyirsə 055-389-38-08 nömrəsində əlaqə saxlayın. Evlərin satılmağına köməkliyi göstərə bilərik. Bu evin start qiyməti 950 min manatdır. Real alıcı olsa endirim olmağına olacaq. Yəni, birbaşa ev sahibinə danışıracağım, xaricdədir. Ev sahibinə danışacaq, qiymətlər onda bəlli olacaq, ev sahibinə danışacaq. 950 min startdır. Yenə qeyd edirəm, hörmətli izləyicilər. Torpağın sotu burada 100 min aşağı yoxdur. Evin çıxarışı da var. Sadəcə evi alan adam özü istədiyi kimi buraları yığdıra bilər. Sona qədər izlədiyi üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlar ev qismət eləsin, kimi asa Allah xeyrim versin. Amin.